Salam aleyküm. Aleyküm salam. Siz idmançısınız? Vəli. Siz hər dəfə belə qaçırsınız? Yox, hər dəfə belə də qaçıram. Qadının biri qocasının tabudunun arxasında yürürkən birdən gülü veriyor belə kendi kendinə. Millət bozuluyor belə ətrafdakilər soruyorlar, "Nə üçün gülürsün?" deyə qadın cavab verir. "İlk dəfə qocamın nereye gittiğini biliyorum." İndiki kızlar deyirlər ki, mən qoynanı istəm də, əlimə əğma dolaşırlar. Sizin əriniz qaynana doğmuyub, onsa siz də qaynana olaqsız dana. Var biri WhatsApp'la dönür ürəyi. Həmşə atıblar onu xəstə qalmış. Unudub almayıbdı evinə çörəyi. Dolurub amma Wi-Fi açılmış. O gün arvadı yandırıb xörəyi. Bəs səbəbi, səbəbi nə olmuş? Nə olacaq ki başı qarışıb WhatsApp'a? Qohum qonşu ordadır yazışırlar. Çətinləşir vəziyyət, zəmanəmiz dəyişmiş. Qalıbdır matı mətəl, görən deyir nə işmiş. Xəzinələr boşalmış, dilənçi halına düşmüş. Dərdinə çarə tapmır, ilan da borc içində. Kasıb da borc içində, çalan da borc içində. Ölən də borc içində, qalan da borc içində.